Hacı Nuranın 47 yaşı var, maşallah. Mən Hacı Nuranı görəndə biraz uzaqda dayanırım, deyirəm, birdən yaxınlaşaram, şəkil çəkdirirəm, fotom olar onunla. Sonra nəticə pis olar. Görək, niyə evlənməyib? Suallar, ümumiyyətlə çox adamlar həmişə deyir ki, Hacı Nuran niyə ailə qurmur? Qadınlar biraz tək yaşamağı bacarır, kişilər üçün tək yaşamaq doğrudan da çox çətindir. 47 yaş az yaş deyil. Vaxtında evlənsəydi nəvələri var idi. 7-8 yaşında, 10 yaşında. Bəli, o şəxsi həyatı ilə bağlı danışıb. Yanvar ayında 47 yaşı tamam olub. Və qeyd edib ki, özünə uyğun qız tapa bilmir. Niyə? Maşallah, yaxşı qızlar var ki. Xalq arası brilliant Dadaşova evliliğin heç də asan olmadığını, özünə uyğun şəxsi tapmadığın çətin olduğunu qeyd edərək dostu Hacı Nurani müdafiə edib. Aa, brilliant Dadaşova. Brilliant xanım, gəlin qızlarımızla bağlı belə fikir söyləməyək də. Yaxşı qızlarımız çoxdur axı. Niyə görə həmişə deyirik ki, qızlarımız, qızlarımız. Gəlin elə kişilərimizdən, oğlanlarımızdan danışaq da. Nə vəziyyətə qoyublar bu ölkəni, bu respublikanı? Niyə onlardan danışmıyoruz? Elə qızlarımız, qızlarımızın adı çıxıb. Bir nəfərdən müsahibə alırdım cinsazlıqdan. Deyir, nişanlı olan bir dostum var idi, qız. Deyir, mən çölə çıxdım, fayaya, siqaret çəkməyə. Onun nişanlısı da mənim arxamca gəldi, əlaqə telefonumu götürdü. Biz onunla görüşdük. Təsəvvürünüzə gətirirsiniz. Kişilər qadınlardan çox elə kişiləri sevirlər. Yaxşı qızlarımız çoxdur. Evlilik çətindir. Sən əgər bir nəfərlə ailə qurursansa, bütün ömrünü, evini, sevincini, kədərini o insanla bölüşməlisən. Brilliant xanım deyib. Həyat yoldaşı seçmək çox çətindir. Hacı Nurana özəl qayğı lazımdır. Ona kimsə qulluq etməlidir. Xasiyyətinin tutması vacibdir. Ona görə də arzu edirəm ki, dostum Nuran özünə uyğun xasiyyətlə tutan ya xasiyyətilə tutan həyat yoldaşı seçsin. Var. Yaxşı qızlar çoxdur. Sadəcə olaraq özü tənbəldir. Ailə qurmaq istəmir. Ailə qurmaq həm də məsuliyyətdir. Təkcə Bülent xanım qızla xasiyyətləri, xarakterləri üst-üstə gəlməli deyil. Kişi özü, kişi, bu ailə qurmaq, ailəlik bir böyük məsuliyyətdir. Böyük bir məsuliyyətdir. Çox kişilər, oğlanlar bundan qorxur ki, birdən özümüzü doğrulda bilmərik. Deyir, ailə nədir? Kiçik dövlət. Həmişə deyirlər, dövlətin başçısı kimdir? Ata. Bəzən deyir, yox, anadır, amma hamı deyir ki, çoxları da deyir, yox, atadır. Ata, o kiçik dövlətin başçısı olmaqdan qorxur.